Mərhum Bəhcət bir cümləsi var. Bu cümlə məni o qədər ağladıb. Buyurur, qahən bir nəfərin xoş halı var. Nuranidir qəlbi. Mənəviyyət vücudun doldurubdi. Amma hər nə qədər fikirləşir, görür bir iş görməyib, gecə nə namaz şəb qılıb. Güman şahid namazı da gəziyə gedibdi. Halı ücürdə yaxçıdır, nə ziyarətdədir, nə əhl-i beytdə, nə namaz halı var, nə bir iş görübdi. Amma indi özü təəccüb eləyir ki, Allah nə qədər ürəyim nuranidir, münəvvərdir, nə qədər mənəvidir ürəyim. Ay Bəhcət buyurardı ki, اما خبر ندارد امروز از آن کوچه که رد شده است امامش از آن کوچه رد شده است. Cahdan buyurardı ki, insanın halı özündə olmur. Bir ləhzə gör munqəlib oldu, əvəz oldu. Buyurardı, bilmir o ki, büyün o xiyabandan ki rədd olub, o küçədən rədd olub, beyomne qudum imam əsr ki oradan rədd olub, qəlblər abad olub.